Nyu-Yorkun əmtəə birjasında təbii qazı olan futures kotirovkalarının qiyməti azalıb. AP Economics xəbər verir ki, avqusta çatdırmaq şərti ilə təbii qazı olan futureslərin qiyməti 1,2% azalaraq 2819 Amerika dolları təşkil edib. Ice-London qitələr arası birjasında keçirilən ticarət əməliyyatlarının gedişində Brent neftinin ixracına dair 2024-cü ilin avqust müqaviləsinin dəyəri 0,1% artaraq 1 barelə görə 84,134 Amerika dolları təşkil edib. AP Economics-in məlumatına görə Nyu-Yorkun NYMEX MTB birjasında bu ilin avqustunda ixrac etməklə neftin bir barelinin qiyməti isə 0,6% azalaraq bir barelə görə 80,168 Amerika dolları təşkil edib.